izleyicilər xəbəri daha çox insanın görməsi üçün videonu bəyənən əllərini stərt görməsin. Məktəb direktoru Azərbaycan bayrağını ayağının altına ataraq şəkil çəkdirib. Bu barədə jurnalist Zaqənbərov şəxsi Facebook hesabında paylaşım edib. Bakı şəhəri 248 nömrəli tam orta məktəbin direktor müavini Reyhanə Qurbanov adır. O Azərbaycan bayrağını ayağının altına ataraq şəkil çəkdirib. Xanımın diqqətininə çatdıraq ki, o bayraqdan ötrünə qədər igidlərimiz qanlarından, canlarından keçdi. Reyhanə xanım isə ayaq altına atır. Qurbanova mətbuata tanış simadıdır. O, saxta əmək kitabçasının olması ilə bağlı mətbuatın gündəmində olub. Son 2 gündə Paltaxtın bulvar ərazisində valideyn nəzarətindən yayınaraq itkin düşən 17 uşaq tapılıb.